Bismillahir Rahmanir Rahim. Bizim bir insan olaraq e, bir çox şeylərə ehtiyacımız var. Onlardan da biri e, nümunəyə və insan olaraq nümunəyə olan ehtiyacımız daha böyük ehtiyacdır və Allah bizim bu ehtiyacımızı bizə nümunəvi şəxsiyyətlər göndərməklə təmin edib. Laqad kana lakum fi Rasulillah uswatun hasana. Sizin aranızda peyğəmbər ən gözəl nümunədir. Peyğəmbərin həyatında ən gözəl nümunələr qoyduq. Bəli, Allah bizim üçün peyğəmbərləri, imanları və ilahi övliyaları nümunə olaraq göndərir. Onların həyatı, onların düşüncələri, onların fikirləri hamısı bizim üçün nümunədir. Hətta onların həyat tərzi bizim üçün nümunədir. Onların geyimi, onların yeməsi, onların içməsi, bütün həyatları başdan-başa bizim üçün nümunədir. Onların təkcə nübüvət və imaməti yox, onların həyatı da bizim üçün qaydadır və qanundur və biz həyatımızda onlara baxmalıyıq. Onların onları özümüzə nümunə götürməliyik. Bəli, nümunəyə olan ehtiyac insanın ən ciddi ehtiyaclarından biridir. Çünki biz hələ çörpə uşağı götürsəy belə görürük ki, o böyük insanların hərəkətlərinə, onların davranışına baxır və özünü onlara oxşatmağa çalışır. Bu da onu göstərir ki, insanın nümunəyə olan ehtiyacı həm də fitri bir ehtiyacdır ki, Allah insanı yaradan da bu ehtiyacı digər ehtiyacların çərçivəsində qoyur. Və dediyimiz kimi, ilahi şəxsiyyətləri bizə göndərməklə həmin bu ehtiyacımızı bizim üçün təmin eləyir. Və Allahımızın bizə göndərdiyi nümunələrdən biri də şəhidlərdir. Və İslam şəhidləri, vətən şəhidləri, onlar həm qəhrəmanlıqları, həm həyatları, həm onların şücaətli fədaçarlığı bizim üçün ən gözəl nümunə sayılır. Və Azərbaycan xalqının şəhidlər ən gözəl nümunələridir. Nümunənin təsiri hətta oxumağın, eşitməyin təsirindən də daha güclüdür. Bəzən bir təbliğatçının, bir alimin illərlə çəkdiği zəhmətin müqabilində verdiyi təsir o qədər olmur, amma şahidin bir neçə dəqiqənin saatın içərisində o yaratdığı qəhrəmanlıq bir millətin içərisində çox güclü təsirə malik olur. Bəli, şəhidlərimiz bizim üçün nümunədirlər. Onlar təkcə e, döyüşmüllər və şəhid həm də nümunəvi bir insan sayılır. Buna görə də insan öz e, xalqında və millətində olan şəhidlərin e, nümunəliyini öyrənməli və onların e, həyatlarında e, həyatlarını öz həyatlarında tətbiq etməyə çalışmalıdır. Bizim şəhidlərimiz bizim üçün həm də buna görə müqəddəsdir, buna görə dəyərlidir və buna görə qiymətlidir. Və Azərbaycan xalqının istər 1-ci Qarabağ müharibəsində, istər ondan qabaq 20 yanvar şəhidləri və son dövrdə 44 günlüyü vətən yolunda şəhidlər və qurbanlar həqiqətən də bizim üçün ən gözəl nümunədir Azərbaycan gəncliyi məhz bu nümunələrə baxmalı və bu həm də milli və mənəvi sərvətimiz sayılır bizim üçün. Allah bizi şəhidlərimizdən, şəhidləri də bizim ürəklərimizdən ayırmasın inşallah.